Türkiye'de 10 yıl önce boşanan kadın imdat dileyip. Dedektif olaylar Türkiye medyasına istinaden haber verir ki, Mersin'de bir kadın 10 yıl önce boşandığı kişi tarafından dayanmadan tehdit ve şantaja məruz qalıb. İllərdir bütün bunlara sessiz qalan kadın artık adalet istediğini beyan edib. Kadın bildirib ki, kişinin ailesinden uzak durması için hatta öz hayat yoldaşı ile cinsi alaqaya girib ve bu anı videoya çekerek həmin şəxsə göndərib. 6 ildir sosial şəbəkələrdə mənə yazır. Qayıtmaq istedi, ama kabul etmedim. Kabul etmediğim için indi tehdit ve şantaj etmeye devam edir. Ve bunu açıq şekilde edir. 4 ay evvel şəxsi məlumatlarımı alıb mənə qan qusturdu. Hazırki həyat yoldaşımla birlikte cinsi videolar çekmemizi ve göndermemizi istedi. Əks halda bizi öldürəcəyini dedi. Həyat yoldaşımın maddi vəziyyətinin yaxşı olduğunu eşidib. Biz getdikcə onun dediklerini etdik. Ama videonun sosial şəbəkə hesabında yerleştirildiğini ve sonra silindiğini eşitdik. Kadın göz yaşları içinde kömək istəyib. Səsimi eşitdirə bilmirəm. Edeceğim son iş bedenimə 5 litr benzin tökməkdir. Belki de bunu ciddiye alarlar. Psixologiyam pozulub. Uşaqlarımla pis davranıram. Mən ne edeceğimi bilmirəm. Düşünürüm ki, görəsən intihar etsəm, ölüm səbəbim araşdırılacaq və nəticə ortaya çıxacaq mı? Düşünürüm ki, ailəm ən azından sülh içində yatacaq. Uşaqlarıma baxmaq istəyirəm. Ailəmi görə bilmirəm. Həqiqətən məhv olmuşam. Mənə kömək edin.